Hörmətli vətənlər, bildirim ki, bu xaraba qalmış xarabaxananın İlham Əliyevimiz hər yer xarabaxana, çayxana, qumarxana eləyibdir. Burada İlhamın bir xarabaxanasıdır yenə. İlham Əliyevin pomidor parnikləri 60 milyonlarla borcu var, elə bu Sabunçunun ərazisində. Villaların 60 minlən işıq pulu borcu var. Kəsən yoxdur, bax bu xarabanın yəhsabı da yoxdur. Dünən gəlmişəm bura, buranın satış müdürü şərəfsiz. Bana deyir ki, deyirəm, utanıb ölmürsünüz, 85 yaşında qoca tək yaşayan qadının işığını kəsirsiniz. Deyir, yəni səni deməklə biz vicdansızıq. Deyirəm, o mən demirəm, sən deyirsən, özləri özlərinə vicdansız deyirlər. Onlar vicdansızdan başqa da şərəfsizdirlər. Dünən bana deyir ki, get bu dəqiqə adam göndərirəm, gəlir birləşdirir işığı. Hələ də gəlib çıxmayıblar, bu şərəfsizlər, bu namussuzlar, bunların hesabı yoxdur. İlham Əliyevin pomidor parniklərinin 60 milyon borcu var işığa, heç onu deyən yoxdur. 100 milyonlarla qaza borcu var, onu deyən yoxdur. 85 yaşında qoca arvadın 60 manat işıq polu borcu var, gəlib kəsiblər. Hələ də gəlib çıxmırlar. İndi bu gün də gəlmişik xarabaxananın nə növbətçisi var, nə yiyəsi var, nə sahibi var, nə bilim, nə müdürü var, nə iti var, nə pişiyi var. Kimdir 85 yaşlı qadın? Mənim nənəm, bildiyiniz kimi. İmtiyazı nədir? İmtiyazları həyat yoldaşı Böyük Vətən Müharibəsinin döyüşçüsüdür. Atası Becanov Əli Məhəmməd oğlu İlham Əliyev, sağ deyirəm, Leningrad arxivinə vur deyəcəklər, müharibəyə gedib 41-ci ildə bir də qayıtmıyır. Gedib qayıtmıyır. Həyat yoldaşı da Mürşud Allahverdiyev. Onu da Peterburq arxivinə göndər, Leningrad arxivinə, oradan göstərəcəklər sana kimdir. Üç uşağını da Qarabağa verib 90-cı ildə. Bax, həmən qadının işığını kəsiblər bu. Sənin şərəfsizlərin, sənin vəziyyət təyin elədiyin tulaların bölgələrə təyin elədiyi uğraşlar. Görürsən? Siz burada kimin qəbulunda olmuşsunuz? Burada olmuşam, satış müdürü Alçağın yanında. Hələ mənə deyir, mən qazıyam. Sən qazılıqdan etsən xəbərin yoxdur. Oğuracın bir oğurac. Sən qazı olsan, sən üç evladını Qarabağa göndərənin, həyat yoldaşı 41-ci ildə dünyanın bu başından o başına piyada gedənin, atası müharibəyə gedib qayıtmayanın işığını kəsməzsən. Kəsmişdin, sənə pox yemişdin, qələt eləmişdin. Dedin, göndərirəm bu dəqiqə birləşdirsinlər. Niyə birləşdirmədin? Sən Qarabağ qazısı adına ləkəsən, əgər qazısansan, heç sən qazılığına mən şübhə edirəm.